Azərbaycan ordusunun daha 5 hərbi qulluqçusu minaya düşüb. Belə ki, en salih hərbi hissənin komandiri polkovnik leytenant Kamil Duniyev, hərbi hissənin leytenantı Həsən Əhmədov, müddətdən artıq həqiqi hərbi xidmət hərbi qulluqçular Maxi Sənan Qərimov, Elşad Orucov və Məhərrəm Orucov minaya düşərək ağır yaralanıblar. Hadisə zamanı hərbi qulluqçular ağır xəsarətlər alıblar və hərbi hospitala təxliyə olunublar. Kamil Duniyevin ayağı amputasiya edilib.